Salam dəyərli izləyicilərimiz, xoş gəltdik hər birinizi. Bu gün sizlərə Masazır qəsəbəsində 569 nömrəli avtobus xəttinin 20 metr məsafəliyində 2 mərtəbəli 4 otaqdan ibarət olan həyət evimizi tanış edirəm. Evimizin xarici görkəmidir, həyət yanı sahəsi. Həyətə rahatlıqla 2 avtomobil rahat şəkildə daxil ola bilər. Əlavə olaraq burada da torpaq sahəsi saxlanılıb ki, ağac, gül əkilməsi üçün evimizin giriş qapısı Həftəyə sahəsini gördüyünüz kimi tam etdirdilər. Döşənmədi. Mərkəzi kanalizasiya sistemi trapma qədər mövcuddur. Burada gördüyünüz kimi su xətti, qaz xətti, elektrik xətləri hamısı qaydasındadır. Burada da əlavə olaraq kombi xətləri çəkilib ki, burada gördüyünüz kimi aparat bu hissədə yerləşdiriləcək. 3 taş kürsüsü üzərində inşa edilibdir. Həftəyə sahəsini bir daha çəkib sizə təqdim edirəm yerləşmə yeri çox əla bir yerdədir, Yoncalıq massivindədir. 6 nömrəli məktəbin araz maketinin tam yaxınlığındadır. 569 nömrəli avtobus vağzalına istiqamət birbaşa avtobus dayanacağına 20 metr məsafədə yerləşir. Evimizin xarici görkəmini bir daha çəkib sizə təqdim edirəm. Sənəd tam paket, qubçadır, ipotekaya yararlıdır. Onda nəzərinizə çatdırım, xüsusi mülkiyyətdir. Dörd bir tərəf qoşa hürgü, mərtəbələr arası monolit betonla təchiz olunubdur. Vaxt itirmədən keçək evimizin içərisinə, mən sizi yaxından tanış edim. Botonda bir daha siz evimizin həyət yanı sahəsinə tanış edim. Dəyərli izləyicilərimiz, gördüyünüz kimi rahatsa avtomobil daxil ola bililir və əlavə olaraq xüsusi suqur ələşmə üçün də yer saxlanıb. Nöqtədir. İndi isə evimizin içərisinə mən sizi Tanışınız. Dəyərlizlədiyimiz evimizin giriş otağı hissəsidir, dəhliz otağı hissəsidir. Döşəməsi laminat döşəmə, ikinci mərtəbəyə qalxan pilləkənimiz. 1-ci mərtəbədə yerləşir bizim geniş qonaq otağımız, mətbəximiz, hamam, sanuzilimiz. İlk öncə evimizin qonaq otağı ilə mən sizi tanış edim. Gördüyünüz kimi dəyərlizlədiyimiz zövqlə təmir olunmuş divar kağızları ilə üzlənibdir. Pəncərələri nə şəbəkə pəncərədir. Tavanı gördüyünüz kimi füquq alçıpan füquqla yığılmadır. Optik internetə qədər mövcuddur. Kombi xətləri çəkilibdir. Qapı ağ, bəyaz qapıdır. Və bura isə dəyərli izləyicilərimiz, evimizin geniş mətbəxidir. Mətbəx yetərincə genişdir, demək olar ki qonaq otağı ilə eyni ölçüdədir. Burada da tavan gördüyünüz kimi kvadrat şəkilli. Yığılmadır, döşəməsi metlaxt döşəmədir. Onda nəzərinizə çatdığım ki, istipolla təchiz olunubdur. Kolektor sistemi burada gördüyünüz kimi xətləri çəkilibdir. Bütün kommunikasiya xətləri çəkilib. Mebelarlı kafeyə qədər vurulubdur. Burada da görürüz ki, qaç xəttinə qədər çəkilibdir. Pəncərəsi öz həyətinə baxır. Kombi xətləri də burada görürüz ki, çəkilib. Qoşa hörgüdür. Onda nəzər gözəl çatdırıb. Mətbəx də yetərincə genişdir. 25 kvadratdan yaxındır. Burdur da mən sizi çəkib təqdim edirəm. Gördüyünüz kimi dəyərləndirmiz, geniş bir ev. Bil. Mətbəx. Özcudu dəhliz də yetərincə genişdir. İndi isə birinci mərtəbənin hansısa hamı, hamı, ilə mən sizi tanış edim. Gördüyünüz kimi, dəyərli izləyicilərimiz, hamısı tam təmir olunub təqdim olunur. Bu səhvimizin, dəyərli izləyicilərimiz əlavə aşağı yığılması üçün hökəmimizin altının modifikasıdır. Vaxt itirmədən keç ikinci mərtəbəyə də mən sizi yaxından tanış edim. İkinci mərtəbəmizdə gördüyünüz kimi taxta pilləkənlə yığılmadır. İkinci mərtəbədə yerləşir bizim 3 yataq otağımız, hamam, saunzəlimiz və buradan isə eyvanaa çıxışımız. İlk öncə yataq otaqları ilə məhsuliyyət tanış edim. Demək onlar ki, dəyərliz tərzələrimiz. Ən böyük yataq otağıdır. 2-ci mərtəbəni. Orada da gördüyünüz kimi divar kağızlarına qədər zövqlü divar kağızlarıdır. Bura səhvimizin Üçüncü yataq otağı və sonuncu yataq otağımız. Bura səfəsin 2-ci mərtəbənin hamam, sancıl, sanitar qovşağımız. Və buradan isə dəyərli izləcilərimiz eyvana çıxışımız. Dəyərli izləcilərimiz bir daha nəzərə çatdırım ki, 6 nömrəli məktəbin, ərazı maketin tam yaxınlığında yerləşir. Sənəd qubçadır, ipotekiya təmin yararlıdır. Ətraf tam yaşayışlı olan evlərdir, gördüyünüz kimi. Ən hündür bir ərazidə yerləşir, yoncalıq massivində. Mərkəzi yoldan məsafəsi 500-600 metr məsafədə yerləşir. Əlavə məlumat üçün zəng vura biləsiniz. Evi olmayanlara da Allah təala belə gözəl evlər nəsib etsin. Dəyərliz izləyicilərimiz, evimizin qiyməti 95.000 manata satışıq çıxarılıb, real müştərilərimizə endirim olunacaq. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, yeni satışıq çıxan evlərlə ikinci də siz tanış ola biləsiniz.